Vahid məktəbli formasına keçidlə bağlı tədris ilinin sonunda bütün məktəblərin pedaqoji şurası iclası keçirilib. Referansas trendə istinadən xəbər verir ki, bu barədə Bakı şəhəri üzrə təhsil idarəsinin müdiri Mehriban Vəliyevə jurnalistlərə açıqlamasında deyib. Şurada təlimata uyğun olaraq məktəbli forması seçimləri aparılıb. Bu seçimlərlə də sentyabr ayında yeni məktəbli formasına keçid prosesi başlanılacaq. Bu ilə əsasən yeni məktəbli formalarının tətbiq edilməsi nəzərdə tutulub. Biz yeni məktəbli formasına keçidi istəyirik. Çalışacaq ki, valideynlər bununla bağlı problemlər yaşamasınlar, deyə Vəliyeva əlavə edib.